müəllimə, gözəl pəhlivanınıza, Nurəddin müəllimə və qalib qardaşım sizə, həmçinin musiqiçi yoldaşlarıma və bu gözəl aparıcı xanıma özlərin təşəkkürümü bildirirəm. Və mən Türkan, sizləri salamlayıram, minnətdaram, çox sağ olun. Yekin sözü qabir müəllim desin, buyurun. Sağ olun, gələrlər olsun, yenə bayramınız mübarək olsun. Çox sağ olun, gecəniz xeyrə qalsın. Sabaha qədər, inşallah sabah görüşmək üzrə. Əziz dostlarınız, bir daha istəyirik ki, sizin nəzərinizə çatdıraq. Sabah saat 7-də Magnolia kafesində sizləri gözləyirik. Bayram proqramımız orada davam edəcək. Bir daha sizlərə təşəkkür edirik. Çox sağ olun.